Mürsəlzadə Anar Rəşidoğlu, Kəlbəcər şəhər sakini. 2025-ci ilin avqust ayının 26-sında Kəlbəcərə köçmüşük. Kəlbəcərdən çıxanda mənim 13 yaşım var idi, 7-ci sinif şagirdi idim. İndi bugün şükür ki, qayıtmışıq öz vətənimizə. Biz köçəndən sonra məşğulluq xidmətinin işçiləri mənlə əlaqə saxladılar, yaxınlaşdılar. Mənim kombi ustası olduğumu biləndən sonra məni öz məşğulluq layihəsi çərçivəsində bu layihəyə qoşdular. Sonra təlimlərə cəlb olundum. Təlimlər qutarandan sonra da bu günlərim inşallah avadanlığı alınır. Aldığım aparatlardan kəmiyyəti də yerindədir, keyfiyyəti də yerindədir, razıyam. Deməli, bu avadanlıqların içində quraşdırmaq üçün, sanitar qovşaqların quraşdırılması üçün avadanlıqlar da var və kombi aparatların təmiri üçün, yuyulması üçün, sistemlərin yuyulması üçün aparatlar da var. Çox əlverişli aparatlardır. Bunlarla mən öz işimi qurmağa mənə çox böyük kömək olacaq bu aparatların. Yeni köçən sakinlərə xidmət eləməkdir, məqsəd öz işimi qurmaqdır və şəhərin tikilməsində, qurulmasında öz köməyimi göstərməkdir.